Səhər erkən oyandı. Kiçik pəncərəsindən maviyə doğru boylandı. Balıqçı bu günü xatırladı. Onu xatırladı. Əvvəllər birlikdə necə səhərə oyandıqlarını. Balıqçı sevdiyinin üzünü xatırladı. Ona qovuşmaq istədi bir an öncə. Mavisinin onu çağırdığını hiss etdi. Balıqçı xatırladı. Bir neçə gün belə keçdi. Özləyirdi o mavi göz sevgilisini. Gecələr ağlayardı, səssiz, dərindən. Gözləri yol çəkərdi. Bəlkə gələr bu gecə. Qərar verdi balıqçı, mavisinə qovuşsun. Bugün sakit idi o. Dalğaları dinmişdi. Balıqçı hazırlaşaraq tez evdən çölə çıxdı. Sahilə gəlib çatdı, köhnə qayığının yanına. Gülümsəyib onu salamladı, sevinclə mindi qayığına. Neçə vaxt idi gözləyirdi balıqçı bu günü. Yağış və fırtına ayırmışdı onları. Mutlu idi balıqçı, mutlu idi mavisi. Qovuşub getdilər birlikdə, gözdən itdilər dərin sularda. Amma dəniz bilirdi bu gedişin səssiz bir sevda olduğunu.